Ailəli qadını qaçıran kişi döyülərək öldürüldü. Sürücülərin etinasızlığı ilə özlərinə bəla gətirdi, qəzalar xəsarətlə nəticələndi. Zaqatalada kütləvi zəhərlənmənin səbəbləri araşdırılır. İstirahət mərkəzi də məsələ ilə bağlı açıqlama verdi. Dünən də gəldilər, ətdən də analiz verdi, apardılar. Salam, hər vaxtınız xeyirli olsun. Hadisəyə Vüsalə Cəmalın təqdimatında baxırsınız. Anonsdan da gördüyünüz kimi ən isti xəbərlərlə, ən son olaylarla qarşınızdayıq. İndi bir-bir diqqətinizə çatdıracağım. İlk xəbərimiz Qubadandır. Tülər kəndində ailəli qadını qaçıran kişi döyülərək öldürülüb. 25 yaşlı Aynur Əsədova həyat yoldaşının əmisi oğlu 26 yaşlı Elşad Əsədov tərəfindən qaçırılıb. Hadisədən sonra qızın atası Sadiq Dadaşov, qohumları İlman Muradov və Mətləb Muradov Elşad Əsədovu döyərək ona ağır bədən xəsarətləri yetiriblər. Əsədov aldığı xəsarətlərdən dünyasını dəyişib. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyi də açıqlama yayıb. Məlumatda qeyd olunur ki, oktyabrın 19-unda Quba rayon polis şöbəsinə rayon sakini olan 25 yaşlı qadının itkin düşməsi barədə məlumat daxil olub. Dərhal polis əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirlərinə başlanılıb. Araşdırmalarla qadının həmin gün ərinin qohumu tərəfindən öz razılığı ilə qaçırıldığı müəyyən edilib. Polis və prokurorluq orqanları əməkdaşlarının birgə keçirdikləri istintaq və əməliyyat tədbirləri nəticəsində Elşad Əsədovu döyərək öldürməkdə şübhəli bilinən bir neçə şəxs saxlanılıb. Faktla bağlı Quba rayon prokurorluğunda cinayət işi açılıb. Sürücülərin diqqətsizliyi elə onların özlərinə baha başa gəlib. Yol nəqliyyat hadisələri sükan sahiblərinin xəsarət alması ilə nəticələnib. Təfərrüatlar növbəti sujetimizdədir. İzləyək. Tovuz rayonunda xəsarətlə nəticələnən qəza baş verib. Aşağı Öysüzlü kəndində yük maşını VAZ-2106 markalı mini avtomobili ilə toqquşub, daha sonra yol kənarındakı arxa düşüb. Qəza nəticəsində VAZ-ın sürücüsü, Aşağı Öysüzlü kənd sakini, 31 yaşlı Hikmət Hüseynov ağır xəsarətlə xəstəxanaya yerləşdirilib. Avtomobili isə yararsız hala düşüb. Şabranda yol qəzası qeydə alınıb. VAZ markalı mini avtomobili beton maniyaya çırpılıb. Hadisə yerinə cəlb olunan Fövqəldə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətini xilas etmə qüvvələri, maşında sıxılmış vəziyyətdə qalan sürücü, 26 yaşlı Pərviz Mövlanlının meydini deformasiyaya uğramış nəqliyyat vasitəsindən çıxarıb və aidiyyatı üzrə təhvil veriblər. Zaqatalada da sürücünün xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Yuxarı Tala kənd sakini 23 yaşlı Abdukərim Nəzərov VAZ-21064 markalı mini maşını ilə Zaqatala qax yolunda hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil yol kənarına aşıb. Qəzadan sonra sürücü ağır vəziyyətdə Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıb. Zərər çəkənə ağır qapalı kəllə beyin travması diaqnozu qoyulub. Müalicə reanimasiya şöbəsində aparılır. Faktla bağlı araşdırmalara başlanılıb. Zaqatalada isə 2 az yaşlı olmaqla bir ailənin 7 üzvünün zəhərləndiyi barədə xəbər vermişdik. Kütləvi zəhərlənmənin bəzi təfərrüatları məlum olub. Hadisənin ailəvi istirahət mərkəzində baş verdiyi ehtimal edilir. Zəhərlənmə diaqnozu ilə xəstəxanaya müraciət edən ailənin Qazangül qəsəbəsi ərazisində fəaliyyət göstərən ailəvi istirahət mərkəzində xəmir xörəyi və digər qidalar qəbul etdikləri məlum olub. Ailə evə qayıtdıqdan sonra onlarda zəhərlənmə əlamətləri bir üzə verib. 3 ailə gəldi, eyni xəmir yeməyindən sifariş verdilər. Yəni onlar yedib getdilər, çox sağ olun, yəni hər şey əla, yəni belə bir halla mən birinci rastlaşıram. Yəni, dünən də gəldilər, ətdən də analiz verdi, apardılar. Qeyd edək ki, ötən gün Zaqatalı şəhəri 28 may küçəsi ev 75 ünvanında yaşayan 24 yaşlı Qurban Səmədov, 17 yaşlı Böyükxan Ağaxanzadə, 28 yaşlı Sara İbrahimova, 2 yaşlı Zara Səmədova, 15 yaşlı Banu Çiçək Qasımzadə, 12 yaşlı Aysu Qasımzadə və 1 yaşlı Ayxan Qasımzadə zəhərlənmə əlamətləri ilə Zaqatalı rayon mərkəzi xəstəxanasına daxil olublar. Müayinə zamanı məlum olub ki, 2 az yaşlı olmaqla bir ailənin üzvlərinin axşam yeməyindən sonra vəziyyətləri pisləşməyə başlayıb və onlarda zəhərlənmə əlamətləri müşahidə olunub. Sadəcə südü yemişdik, ondan sonra damarımız pisləşdi, sonra da bizi xəstəxanaya gətirdilər. Başqa heç nə yeməmişdim, südlə görə oldu. Diaqnozu dəqiqləşdirmək üçün onlardan ayrı-ayrılıqda nümunələr götürülərək analiz üçün laboratoriyaya göndərilib. Zəhərlənən şəxslərin müalicəsi xəstəxananın yoluxucu xəstəliklər şöbəsində davam etdirilir. Xəstəxanaya daxil olduqda xəstələrə biz hər cürə tibbi yardım göstərilmiş. Onların hamısının mədəsi yuyulmuş, təmizləyici müalicə olunmuş, infüzyon müalicə təyin olunmuş və hazırda onların vəziyyəti kafidir. Elə narahat olası vəziyyət yoxdur. Faktla bağlı araşdırmalar aparılır.
Davam edelim. Bakıda torpağa bastırılan narkotik aşkar olunub. Daxil olan məlumat əsasında Binəqədi rayon polis idarəsi 6-cı polis bölməsinin əməkdaşları əməliyyat keçiriblər. Cəllabat sakini Fərid Mirzəyev və qohumu Qaradağ sakini əvvəllər məhkum olunmuş Müslüm Barıyev 1 kilogram 118 gram heroini satmaq istəyərkən saxlanılıblar. Əməliyyat tədbirlərinin davamı olaraq Barıyevin Qızıldaş qəsəbəsində yaşadığı evin həyətinə də baxış keçirilib. Torpağa bastırılan 2 kilogram 76 gram tirek aşkar edilərək götürülüb. Araşdırma zamanı məlum olub ki, narkotik vasitələr Fərid Mirzəyev tərəfindən qanunsuz yolla İrandan gətirilib. Bundan başqa, o, Barıyevin də iştirakı ilə heroini və tiryəki paytaxta gətirərək satmağa çalışıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Gətirdim, burada verməliydim, lökbatanda təhvil. Mənə də onlar pul verməliydilər. 2000. Dedilər, sənə 2000-də hörmət edəcək, get, işi düz boş edə. Dedim, hə, yaxşı. Mən də çıxdım, gəldim, götürdüm, gəldim. Sonra dedim, gəl götür, dedik, o qalsın səndə, götürərik. Mən də götürdüm, qoydum, həyətdə qaldı. Sonra deyildi ki, qaz onu bastır. Mən də qazdım, bastırdım. Növbəti xəbərimiz yenə Bakıdandır. Burada maşın oğruları saxlanılıb. Paytaxt sakini Abbas Cəfərov Xətai rayon polis idarəsinə müraciət edir. Ona məxsus VAZ-2104 markalı avtomobilinin naməlum şəraitdə qaçırıldığını bildirib. Əməliyyat tədbiri ilə cinayəti törətmədə şübhəli bilinən Masallı sakini Samir Əskərov və İsmailı sakini Haldun Səfərəliyev saxlanılıblar. Ətraflarında keçirilən əlavə əməliyyat tədbirləri ilə dəstə üzvlərinin Opel və VAZ-2104 markalı daha 2 maşını qaçırdıqları, həmçinin ehtiyat hissələrinin satıldığı mağazaların birindən 21 litr avtomobil yağı uğurladıqları müəyyən edilib. Fakt üzrə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, araşdırmalar isə davam etdirilir. Elə biz də davam edirik. Respublikanın daxili işlər orqanları tərəfindən ötən gün ərzində 99 cinayət faktı qeyd alınıb, onların da 20-si isti izlərlə açılıb. Axtarışda olduğuna görə ümumilikdə 9 nəfər, o cümlədən borçlu şəxs qismində axtarışda olan 2 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Respublikan avtomobil yollarında 2 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 5 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 12 fakt müəyyən edilib. Cinayət törətmədə şübhəli bilinən 22 nəfər saxlanılıb. Belə, çatdıracaqlarımız bunlardan ibarət idi. Fəaliyyətimiz davam edir, növbəti buraxılışlarımız olacaq. Yenə də ən isti xəbərlərdən, ən son olaylardan Ayrbayan Efrində hadisədə xəbər tuta biləcəksiniz. Mən isə sizinlə saat 15:30-a dək sağollaşıram. Yenidən görüşmək ümidilə deyirəm, qanuna və vicdanınıza sadiq qalın. Ən əsası budur, azadlığınız naminə, özünüz naminə. Salamat qalın.